Yıldız Çocuklar layihəsinin final mərhələsində 40-a yaxın uşaq iştirak edib. Layihənin keçirilməsində məqsəd istedadlı uşaqların üzə çıxarılması, onların həvəsləndirilməsi, beynəlxalq arenada Azərbaycanı təmsil etmələrinə şərait yaradılmasıdır. Bu layihədə 2 yaşından 16 yaşa qədər uşaqlar iştirak edirlər və əsas məqsəd həmçinin moda və istedad yarışmasıdır. Uşaqlarımızın gözəl istedadlarını nümayiş eləməkdir. Bugünləri bu yarışmada Gəncə Filarmoniyadan da uşaqlar gəlirlər. Gəncədən indi böyük belə qəşəng qonaqlarımız gələcəklər, onların ifası da olacaq. Mən də bir şəhid ailəsi olaraq, eyni zamanda bir sənət adamı olaraq istədim ki, şəhid balalarımızla gözəl bir mahnı, gözəl bir klip ərsəyə gətirək. Əlbəttə ki, vətənlə bağlı hər bir mövzu, vətən mövzusu bizim ən ümdə, ən önəmli vacib mövzumuzdur ki, bunları da biz gənclərimizə, balalarımıza aşılamalıyıq. Layihədə 10 nəfərdə bildiyimiz kimi şəhid övladları var. Yəni bu layihədə biz ən böyük məqsədimiz uşaqlara həvəsləndirmək, onların istedadlarını üzə çıxarmaq və həmçinin gözəl mükafatlarla tərtib edəcək uşaqları. Sizə minnətdarlığımızı bildirir ki, böyük belə bir proje çıxartmışsınız ortaya. Estradımızın sevilən müğənnisi də bu. Bu layihə Səhvən Sədası, uşaq pop qrupu. Belə sağlam təbiyyədə uşaqların böyük.